Rusiya saxta xəbər yayaraq iddia edir ki, Ukrayna rəhbərliyi və hökuməti ölkəni təslim edir. Bu yanlış məlumat bütün mümkün kanallar vasitəsilə tiraşlana bilər. Amma bilin ki, bu saxtadır. Gündem az xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Onların məqsədi yönləndirmək, çaxnaşma yaratmaq, vətəndaşları qəzəbləndirmək və ordularımıza təslim olmağa məcbur etməkdir. Ancaq kommunikasiyanın yox olması və bu məlumatların etibarlı olub-olmadığını yoxlamaq imkanının yaranması halında belə əmin olur. Ukraynanın kapitulyasiya və maraqlarının təslim edilməsi mümkün deyil. Dövlətin rəhbərliyi xalqla birlikdə Rus qoşunlarının qarşısını alır və Ukrayna ərazilərini işğalçılardan azad etmək üçün mümkün olan hər şey edir. Məlumat da bildirilir.